Korolyovlu evimiz çıxıb satışa. 3 otaqdan ibarət olan evdir, şəxsi evdir. Evin də, torpağın da kupçası əldə. Evimizin fon görüşünü göstərirəm sizə. Və sizə deyim ki, inanın belə bir möhkəm evlər hələm-hələm satışa çıxmır. Hündür ərazidə olsa da yerdən yenə də 8 daş kürsüdə yerləşir. Əvvəl podvalını göstərim sizə. Qupquru bir ev boyu podval var. Bu da evimizin yenə də ümumi həyət yanı sahəsi. Rahatlıqca geninə boluna iki maşın sala bilərsiniz bu ev həyətinə. Evimizin dörd bir tərəfi qoşa daş. İpoteka ilə bağlı bank tərəfindən kimlərə ki pul ayrılıbsa, rahatlıqca bu evə sahib ola bilər. Yerləşmə yeri Xırdalan şəhəri. Təxminən Av Parkın arxası, bilənlər bilir, qupquru ərazidədir bu yer. Çox əla bir yerdir. Çalışıram ki, hər bir tərəfdən qoşa daş olduğunu sizə göstərəm. Aynaların da qarşısı, fikir verin, açıq. Çox əla, səliqəli bir məhəllədə yerləşir. Şəxsi ev axtaran müştərilərimiz, bax belə bir evi qaçırmayın. Yəqin ki, indi dəqiq bilmirəm. Çox güman ki, evimiz əşyalı satılır. Mən əşyalı çıxardıram bazara. Yəqin ki, elə də olar. Qiymət 88 min manat. Bu və ya digər evlər haqqında əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin də satış eviniz varsa, şəxsən mənə müraciət edə bilərsiniz və ən əsas məsələ, ən incə məsələ. Kanala abunə olun ki, bax belə bir qəşəng şəxsi evlərdən ilk siz görüb ala biləsiniz. Məndən bu qədər. Sağ olun.